Doğru görürsünüz. Paylaşımda Naxçıvan Şərqi Ermənistan olaraq qeyd olunub və bu Ermənistanın yox, Rusiyanın Xarici İşlər Nazirliyinin Facebook səhifəsidir. Üstəlik Azərbaycanla Rusiya arasında müttəfiqliq qarşılıqlı fəaliyyəti haqqında bəyanamənin imzalandığı gün paylaşılıb. Azərbaycanın xarici işlər nazirliyi məsələyə dərhal reaksiya verdi. Hesab edirik ki, bu yanlış ə, düzəldilməlidir, bu təhrif aradan qaldırılmalıdır və biz gözləyirik ki, Rusiya xarici işlər nazirliyinin rəsmi sosial şəbəkə hesabında da müvafiq şəkildə düzəliş ediləcəkdir bu məlumatda. Türkmençay müqaviləsi Azərbaycanı şimala və cənuba bölməklə yanaşı, həm də on minlərlə erməninin tarixi Azərbaycan torpaqlarına köçürülməsini təmin etdirdi. Məs bunun nəticəsində bizə sığınanlar sonrakı dövrlərdə elə bizə qarşı qırğınlara başladılar. Sözü gedən köçrülməyə qədər isə tarixdə Azərbaycan torpaqlarında şərqi Ermənistan anlayışı yox idi. Var idi Naxtəvan xanlığı, İrəvan xanlığı, Qarabağ xanlığı və s. Yəni ermənlərin hər hansı bir qurumu burada yox idi. Erməni sadəcə əhalisi yaşırdı. Belə deyək ki, 20% -ə qədər o xanlıqların arasında erməni var idi, ermənəli əhalisi yaşırdı. Bu da xanlardan bəylərdən aslı olan təbə, yəni onun cəmaatı idi. Yeri gələndə müqavilədən öncəki xəritələr və sənəddə qeyd olunan xanlıqlar sübut edir ki, müasir Ermənistan ərazisi tarixi Qərbi Azərbaycan torpaqlarıdır. Elə Rusiyalı tarixçilər də bunu bilirlər. Yəni bu sənədlə bağlı ətraflı danışsaq, qazanan və itirənin olacağı şübhəsizdir. Amma itirən Azərbaycan olmayacaq. Fidan Şakirqızı, Zəhra Qamir, Rüfət Əliyev, İTV xəbər.